Qırım yarımadası istisna olmaqla Rusiyanın son illərdə bir çox ərazilər ələ keçirməsi əksər kütləvi informasiya vasitələrinin diqqətindən kənarda qalıb. Halbuki son illər ərzində bu ölkənin sərhədləri Arktikada, Oxot və Xəzər dənizində əhəmiyyətli dərəcədə genişlənib. Rusiya 21-ci əsrdə hansı əraziləri əldə edib? Okhotsk dənizi Rusiya və Yaponya sərhədlərini yùyan yarımqapalı su həvzəsidir. Beynəlxalq hüquq baxımından bu dəniz daxili sulara, ərazi dənizinə, müstəsna iqtisadi zonaya, şelfə və açıq dənizə bölünüb. Açıq dəniz su həvzəsinin düz mərkəzinə yerləşən və 52000 kvadrat kilometr ərazinə hədidən və heç kimə məxsus olmayan bir ərazidir. Rusiya 2001-ci ildə bu əraziyə iddia edib. Rusiyanın müraciətində 13 il ərzində baxılır və 15 mart 2014-cü ildə BMT Baş Məclisi tərəfindən təsdiq edildi. Nəticədə Anklava birliyidə ölkə 1 milyard tondan çox neft, 2 trilyon kubmetr qaz olan yataqlar və bioloji resurslar, xərçəngçimlər və mayuskalar ovlamaq üçün müstəsna hüquq əldə edir. Anklavın ilhaqının Yaponiyanın razılıq verməsindən sonra mümkün olması qəribə deyil, ancaq Yaponiyanın mübahisəli sularla bağlı bu qədər asanlıqla düzəyişdə getməsi bu günə də bir müəmmə olaraq qalmaqdadır. Beynəlxalq hüquqa görə Xəzər dənizi nə də göl olan daxili kontinental su əhvezisidir. Ərazi, sular, iqtisadi zona və sair anlaşlaşmalar barədə tətbiq edilmir. Sovet dövründə Azərbaycan, Qazaxıstan və Türkmənistan SSR-in tərkibində olanda Xəzər dənizinin böyük hissəsi yalnız bir ölkəyə məxsus idi. İran su özünə yalnız 14%-nə sahibdir. Dövlətin dağılması ilə zəngin resurslara malik su özünənin delimitasiyası keçmiş müttəfiqlər arasında qızğın fikir ayrılığına səbəb olur. Rəsmi olaraq Xəzər dənizinin dibi 1998-ci ildə 5 dövlət arasında bölünüb, amma bu qərar müqavilələrin bütün tərəfləri tərəfindən faktiki olaraq yalnız 2003-cü ildə təsdiqlənib. Müqavilə nəticəsində Rusiya Xəzər dənizinin 19 faizini ələ keçirməyə və nəhayət dənizin özünə məxsus hissəsində qaz yataqlarının işlənməsinə başlamağa nail olur. Rusiyanın nə Ukrayna, nə də Qərb dövlətləri tərəfindən hələ də tanınmayan 2014-cü ildəki bu ilhağı yəqin ki 21-ci əsrin ən məşhur ərazi hərəkətidir. Bir tərəfdən Kırım Rusiya xəzinəsinə ağır bir yük kimi düşür, digər tərəfdən isə ölkəm qara dənizdə və beynəlxalq arenada geosiyasi mövqeylərini gücləndirir. Rusiyanın bərpa olunduğunu yüksək səslə bəyan edir. Rusiyanın bərpa olunduğunu yüksək səslə bəyan edir və yenidən super güc adına iddia etdiyini ortaya qoyur. Kırımla birlikdə ölkənin ərazisi 27 min kvadrat kilometr artır. Rusya-Norveç sərhədinin 2010-cu ilə demarkasiyası kifayət qədər birmənalı olmayan razılaşmadır. SSRi Frans İosip torpağından Şpitsbergen sahilinə qədər olan bütün əraziləri öz suları hesab edirdi. Norveçlər bununla razılaşmayıb, ancaq Moskva ilə aktiv mübahisə etməyə də qərar vermədilər. Dövlətin dağılması ilə Barents dənizində diplomatik qarşıdurma başlayır. Mübahisəli dəniz dibi karbohidrogenlərlə zəngindir. Nəticədə prezident Dimitri Medvedev 2010-cu ildə suların bir hissəsi Norvesə-Güzəştə gedir. Sərhəd xətti Frans-Yosif adaları ilə Şpisbergen arasında çəkilir. Belə alınır ki, sanki Rusiya ərazinin bir hissəsini itirib, ancaq bu ərazi heç vaxt Rusiyanın olmayıb. Sərhədlərin tənzimlənməsi ilə bağlı məsələ açıq qaldığı üçün Rusiya oradakı resursları indi rəsmi olaraq dövlətin yurisdiksiyası altında 87,5 min kvadrat kilometr ərazi suları keçib. 2014-cü ildən Rusiya gözlənilmədən Arktikada ümumi sahəsi 2000 kvadrat kilometrdən çox olan yeni ada əldə edir. Bu hədiyyə təbiətin özü tərəfindən edilir. Əbədi don geri çəkilir, buzlar əriyir və tədqiqatçılar üçün yeni torpaqlar açır.